Şəxsiyyətin formalaşmasında üç xüsusiyyət əsas yer tutur. Bunlardan mühit, irsiyyət və tərbiyədir. İnsanın genetik kodlarında onun şuuru, intellektual səviyyəsi, bacarıqları, gözünün rəngi, saçının rəngi, dərsinin rəngi, bunlar hamısı onun irsi faktorlarında formalaşır və onu şəxsiyyət olaraq cəmiyyətə verir. Sonra artıq ailə tərbiyəsi başlayır, insanı şəxsiyyəti formalaşdıran. Ailə tərbiyəsinin də mühüm rolu var. Çünki bizim genetik kodlarımızda olan xüsusiyyətləri istiqamətləndirmək lazımdır. Onu müəyyən bir yola yönləndirmək lazımdır. Ailə bizi həmin yola yönləndirir. Eyni zamanda da bizim xüsusiyyətlərimizi, irsi xüsusiyyətlərimizi də ailə nəzərə alır. Sonra biz cəmiyyətə atılırıq, yəni mühitə. Artıq burada mühitlə vəhdət başlayır və insan yeni bir inkişaf dönəminə başlayır. Mühit insana çox mühüm təsir edir amillərdən biridir. Mühit bizə həm mənfi, həm müsbət mənada təsir edir. Bizim fikirlərimizi yönləndirir, bizim arzularımızı, fəaliyyətimizi mühit formalaşdırır. Lakin biz özümüz də mühitə təsir edirik. Biz öz xüsusiyyətlərimizlə, irsi xüsusiyyətlərimizlə və şəxsi keyfiyyətlərimizlə də mühitə təsir edirik. Eyni zamanda burada təhsilin də rolu böyükdür. Təhsil də tərbiyənin içindədir. Çünki tərbiyə, təhsil, təlim. Bunlar üçü bir yerdə vəhdət təşkil edir tərbiyənin daxilində olaraq. Biz həmi oxumaq vərdişləri qazanırıq. Eyni zamanda müəyyən fəaliyyət vərdişləri qazanırıq. Həm ailəmizdən, həm mühitdən, həm məktəbdən. Bu, bizim gələcək həyatımızda formalaşıq yerimizi tutmaq üçün əsas şərtlərdən biridir.